أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعده، أما بعد، السلام عليكم ورحمة الله. Biz Əhl-i Sünnə və Cəmaə olaraq deyirik ki, Vahabilərin böyük alim saydığı, mühəddis saydığı Albani həqiqətən böyük bir alim deyildi. Yəni, hədisdə ona etimad edilə bilməz. Biz bunu dediyimiz zaman bizdən bunu qəbul etmirlər. Halbuki, özlərinin imam, böyük alim saydığı İbn-i Hüseymin, Albani haqqında bir videosunda deyir ki, o, yəni Albani zəif hədisləri səhih, səhih hədisləri də zəif sayardı. Hər zaman da belə edərdi deyir. Bu İbn Üseyminin Albaninin əleyhinə etdiyi hədis məsələsindəki şahidliyidir. Nərcu min al-əxva alləzi yuhibbun təxric al-hadis an yuharrir lana hadhihi al-məsələ. Nəm. Ey nəm. Lakin ma yakfi hadha. ما يكفي لأن الشيخ الألباني وفقه الله دائما يصحح أحاديث ضعيفة ويضعف أحاديث صحيحة، وقد ألف الشيخ عبد الله الدويش رحمه الله كتابا في هذا الموضوع فيما صححه الألباني وهو ضعيف أو فيما ضعفه وهو صحيح. والإنسان بشر، كل يؤخذ من قوله ويترك. فنرجو من الأخوة الذين يحررون الحديث أن يحرروا لنا هذه المسألة، lənəhu yəni kəsrə fiha sual alən. Ona görə də deyirik ki, Albani böyük bir mühəddis zat olmayıb. Elhamdülillahi rabbil aləmin.